Demek bu müqəddəs Ramazan ayında Allah oruç tutanların, xoş niyyətlərin, xoş niyyət eləyən insanlarımızın, oruç tutan insanlarımızın Allah oruclarını qəbul eləsin. Gördüyünüz kimi, hər dəfə olduğu kimi biz bu dəfə də müqəddəs Ramazan ayı münasibəti ilə 20 imkansız ailəyə, içərilərində kimsəsiz olan analar var, yaşlı, heç kimsəsi olmayan, təqaüd almayan, qazi ailələr də var. Oruç tutan. Bu dəfə məqsədimiz sırf oruç tutan ailələrə müqəddəs Ramazan ayında süfrələrinin belə deyək də ərzaqla, qidalarla təmin eləməkdir məqsədimiz. Yenə də mən buradan üzümü tuturam. Adım açıqlanmağını istəməyən dostumuza minnətdarlığımı bildirirəm. Allah onun köməyi olsun. Allah özür insanımızı var eləsin. Mən yenə də deyirəm, minlərlə, bəlkə də bir 5 minlərlə insanlara hər dəfə dəstək olub, istər müharibə vaxtında, istər müharibədən sonra, istər pandemiya dövrü, uşaqları müalicə elətdirib, onlara lazımı kömək olub, təhsili ilə bağlı, əməliyyatı ilə və bir çox problemlərində insanlarımıza yaxından kömək olub. Bir şeydə nəzərdə çatdırım ki, müharibə dövründə əsker qazi ailələrimizin evlərinə işıq çəkdirdi, qaz çəkdirdi. Bax, bu həmən qardaşımızın dəstəyi ilə, köməyi ilə 20, sırf 20 ailəyə toyuq əti, mal əti, ərzağı, makaronu, unu, kartofu, soğanı, hər bir şey. Demək olar ki, insanın süfrəsində xurmasına qədər hər bir şey ilə təmin elədi. Allah qardaşımızdan razı olsun. Mən də öz üzərimə düşən odur ki, səhər saatlarından hal-hazırda saat 7-yə işləyir. Bu vaxta qədər bunun bütün hazırlanmağı, qablaşdırılmağında, yəni dostlarla bir yerdə əlbir olduq, bunu hazırladıq. İndi isə axşama doğru inşallah bunu çatdıracaq bu ailələrə. Nəzərdə çatdırım ki, ailələrdən 3-ü 4-ü Masallı rayonundadır. Yaşlı analar var, kimsəsiz, xəstə övladı olan var və digərləri isə Cəlilabad rayonundadır. Başlayırıq işimizə. Allah bütün insanlarımızın köməyi olsun. Allah tutulan orucları qəbul eləsin, xoş niyyətləri qəbul eləsin və xeyirxah insanlarımıza da Allah can sağlığı versin. Çalışağın bu cür işlərdə elə reklamımız belə olsun. Bu kimlərsə reklam eləmək deyil, bu yaxşı iş reklam eləməkdir. Mənim özümə şəxsən reklama ehtiyac yoxdur. Mən 20 ildir mətbuatda, orada-burada tanıyan bilən məni tanıyır. Bu isə sırf birbaşa yaxşı işin, yaxşı əməlin reklamıdır. Biz pis şey reklam eləmirik. Əgər kiminsə ürəyindən keçirsə, buyursun. Təşəbbüs irəli sürmüşük, dəstək olsun, istəyər adın çəkərik, istəməz bu qardaşımız kimi heç adın çəkmərik. Amma məqsəd odur ki, yaxşı işi göstərək, yaxşı işi təbliğ eləyək. Sağ olun, minnətdaram. 20 paydı inşallah axşama qədər bütün gücümüzü səfərbər eləyib, bunun hamısını ailələrə çatdırarıq ki, axşam süfrəsində təamları olsun, orucların, iftarların bu halal nemətlə, zəhmətlə alınmış bu nemətlərlə orucların açsınlar. Allah bütün oruc tutanların oruclarını qəbul eləsin və xeyirxah insanlarımızı da var eləsin. Hər vaxt xeyir dostlar, gecə saat artıq 11-in yarısıdır, biz Masallıdayıq, inşallah dostlarımızla burada 3-4 ailə ki var, onların da belə deyək, tənha yaşayan analar var burada, övladı xəstə, şikəst olan ailələr var burada, onlar da gəldik ki, bu müqəddəs ayda iftar süfrələrinə belə deyək də öz payımızı tədarik çatdıraq onlara da. Allah qəbul eləsin, Allah dəstək olan dostumuzu, dostlarımızı qorusun. Nəzərcə çatdırım ki, bayaqki videoda qeyd eləməmişdim. Bizim bu ümumi təşəbbüsümüzə Bakıdan iki xanımın da, mən onu qeyd eləmək istəyirəm, vəsait pul göndərmişdilər ki, ondan da müəyyən o ət, qurbanlıq ət aldıq onlar üçün. Allah qəbul eləsin, Allah bütün dostlarımızı qorusun, Allah belə deyək, ümumi bu böyük məbləğdə burada xərc çəkən dostumuz ki, Allah onun da övladlarını qorusun, Allah onun rüzisini bol eləsin, bu cür insanlara dəstək dayaq olsun. Təşəkkür edirəm dostlar, indi biz qısa müddətdə yekunlaşdırıb inşallah öz Cəlilabad rayonumuza qayıdacaq.